yeniden sizdedir. Xəbər verdiyimiz kimi Azərbaycan Prezidenti İlham Əliyev və ailə üzvləri 29 saylı Səbaya Seçki Dairəsinin 6 saylı məntəqəsində səs veriblər. Əməkdaşlarımız da 6 saylı məntəqədə seçkinin gedişini izləyir. Elə hazırda həmin məntəqədə olan əməkdaşımız Nicat Qafuroğlu ilə əlaqə saxlayacaq. Nicat, hər vaxtınız xeyir olsun və buyurun, sizdə hansı informasiyalar var? Eşidirik sizi. Salam. 29 saylı Səbaya Seçki Dairəsinin 6 saylı seçki məntəqəsindəyik. Bir qədər əvvəl məhz bu məntəqədə Azərbaycan Prezidenti İlham Əliyev və ailə üzvləri səs verdilər. Məntəqədə xüsusi canlanma indi də müşahidə olunur. Onu da deyim ki, 29 saylı Səbaya Seçki Dairəsi üzrə 30 məntəqə fəaliyyət göstərir. Dəqiqləşdirilmiş siyahıya əsasən seçkilərin sayı 38.580 nəfərdir. Digər məntəqələr kimi burada da səhər saat 8-dən səs verməyə start verildi. Seçici fəallığı müşahidə olunur və səs vermənin gedişi barədə daha ətraflı istərdim məntəqə sədri danışsın. Buyurun, özünüzü təqdim edin. Məntəqənin sədri Həsənov Rüfət. Saat 8-də məntəqəni açıq elan elədik. 8.01-də qutunu möhürləyib müşahidəçilərə təqdim elədik. Artıq 8.05-dən seçicilərin axını başladı. İndiki hal-hazırda bu vaxta qədər hardasa ortalama 200 nəfər artıq səs verib və axın davam edir. Təşəkkür edirəm. Onu da deyim ki, burada bir daha xatırladaram, 29 saylı Səbaya Seçki Dairəsi üzrə 30 məntəqə var və Milli Məclisə üzvlüyü uğrunda 6 namizəd mübarizə aparır. Bu məntəqədən bu qədər, növbəti saatlarda növbəti məntəqələrdə görüşmək ümidi ilə. Təşəkkür edirik Nicat. Bu Nicat Qafuroğlu idi. O bizə dövlət başçısının səs verdiyi məntəqədən olan səs vermə barədə məlumatları çatdırdı. İndi isə ölkəmizin cənub regionu ilə bağlantıya qoşuluruq. Ölkəmizin cənub regionunda olan hadisələr barədə